Studiyamızın bugünkü digər bir maraqlı qonağı isə Gülnar xanım Əlişovadır, gənc sahibkardır. Hoş gəlmişsiniz Gülnar xanım. Hoş gördük. Salamlayıram sizləri və tamaşaçılarımızı salamlayıram. Çox sağ olun ki, bizim kimi gənc sahibkarlara dəstək olursunuz, önə çıxarırsınız ki, bizi görən, efirdən bizi izləyən xanımlarımız, bəylərimiz, gənc kadrlar üzə çıxmağa başlayır. Təbii ki, həvəs yaranır. Təbii ki, iş görmək üçün bir ruh yüksəkliyi yaranır. Sağ olun. Ümumiyyətlə, gənclərə dəstək olmaq, gənc sahibkarlar dəstək olmaq hər birinin kəsin borcudur və xüsusilə dövlətin borcudur. Və çünki gənclərin inkişafı, yəni sahibkarlıq kimi bir sahədə inkişafı ümumiyyətlə dövlətimizin inkişafına bir təkandır. Bəli. Gülnar xanım, öncə istəyərdim tamaşaçılarımız sizi yaxından tanısınlar. Necə oldu bu sahibkarlıq fəaliyyətinə başladınız? Bu bir sizdə deyək hobbidir, yoxsa sonradan iş elə gətirdik, həyat elə gətirdik ki, siz bu fəaliyyəti keçdiniz? Mən Əlişova Gülnar, Yevlax rayonunda, Yevlax rayonunun Hacıvanlı kəndində anadan olmuşam. 4 nömrəli məktəbdə oxumuşam. Lakin elə bir dönem yarandı ki, mən təhsilimin orta məktəbin yarıdan bir hissəsini Hacı Mahmudu kəndində yəni davam elətdirdim. Sonra təbii ki, ali təhsil bitdikdən sonra mən ixtisasca bioloqam. Lakin bu sahə üzrə heç zaman belə deyim çalışmadım, önə getmədim. Hətta evdən də, anam da, digər şəxslər də hər zaman deyirlər ki, yəni, nə üçün ixtisasın üzrə önə getməyə çalışmadın? Bilmirəm, nədənsə məni iş qurmaq, sahiblənmək, sahibkarlıq, yəni, özünə çəkdi. Üzr istəyirəm, bu yerdə birdən sual verməsinəm. Bəzən, məsəl üçün, ali təhsili bitirən gənclər iş tapa bilməmək səbəbindən, məsəl üçün, başqa sahələrdə çalışırlar. Sizdə də belə oldu mu, yoxsa sadəcə bu daxildən gələn bir hiss oldu? Yox, daxildən gələn bir istək oldu. Əsası mən universitetdə oxuyan vaxtlarda ehtiyac ucubatından kiminsə yanında bir işçi olaraq çalışdım. İkinci kursda oxuyurdum, bir işçi olaraq çalışdım ehtiyac ucubatından. Yəni, ehtiyacım vardı maddiyyata. Təbii ki, hər kəsdə olduğu kimi bizdə də müəyyən bir dönəmlər keçdi. Yəni, mən özümə pis bilmədim. Yəni, ikinci kursdan əlavə olaraq mən işləməyə başladım. Yəni, işləyə artıq mən 2013-cü ildən, 2012-ci ildən öz işimi qurmağa başladım. 2010-cu ildən işləməyə başladım. 2012-ci ildə artıq çox çətinliklə də olsa öz işimi qurmağa başladım. İlk öncə işləməkdə mənim məqsədim tələblərimi, tələbatlarımızı qarşılamaq oldu. Lakin sonradan sevməyə başladım. Zaman keçdikcə sevgi, işimə olan sevgi daha məni önə apardı. Addım-addım, enişli-yoxuşlu yolları keçərək bugünkü günü mən hər hansı bir pillədəyəm. Və dayanmaq fikrim yoxdur, geriyə baxmaq fikrim yoxdur, yalnız önə getmək fikrim var. Ümumiyyətlə, sizin bu seçdiyiniz sahədə uğur qazanmaq üçün maliyyə dəstək vacibdir, yoxsa bunun başqa bir amillər vacibdir, daha vacibdir bu işə başlamaq üçün? Ümumiyyətlə, sahibkarlıq fəaliyyətinə, digər bir sahələrdə siz necə fikirləşir bir sahibkar kimi? Maliyyə dəstəyi çox böyük rol oynayır. Məsələn, bu dəqiqə o qədər istedadlı gənclərimiz var ki, siz inandırım ki, o qədər istedadlı gənclərimiz var ki, lakin sıxıntı vəziyyətində qalırlar. Fikirləşirlər ki, maliyyə dəstəyi olsa çox işlər görə bilərlər. Düzdür, düz fikirləşirlər. Ümumiyyətcə, hər bir işin başlanğıcında, təməlində ağıl və maddi dəstək böyük rol oynayır. Maddiyyat o qədər güclü olsun ki, ağlın olmayandan sonra onu necə bəhrələndirəcəksin? Təbii ki, olmaz. İlk öncə Allah Taala şükür olsun ki, bizə sağlam can verib, əl verib, ayaq verib, ağıl verib. Və biz bunlardan bəhrələnməliyik. Təbii ki, bizə dəstək lazımdır. Mənim dəstəyim ailəmdir, atamdır, anamdır, qardaşımdır. Yəni, məni ağacı, necə deyərlər, quyuya su tökməklə deyil də, quyunun gərək özündən su ola. Təbii ki, mənim dəstəyim ailəmdir və mən
biri beş eləyən evlatlardanam. Çox çalışıram üzərimdə, çox işləyirəm üzərimdə. Və ümid varam ki, Allah mənim və mənim kimi gənc sahibkarların əziyyətini yerdə qoymur və bizi bəhrələndirir. Mənim bildiyimə görə siz gözəllik salonları üzrə belə deyək ixtisaslaşmış sahibkarsınız, doğrudur mu? Bəli, doğrudur. Bu dəqiqə belə deyək, kimsə bir balaca kurs keçən kimi, bir balaca nəyisə öyrənən kimi gözəllik salonu çıxır, hər yerdə belə deyək də olur. Siz bununla razılaşırsınız. Yəni peşəkarlıq bununla o qədər də vacib deyilmi? Mənim mən o sahə üzrə bir kompleks mərkəz yaratsam da, lakin mənim o özümün o işlərdən heç birindən anlayışım yoxdur. Yəni salon sferasından, yəni bacarığım yoxdur, lakin mən yaradıcılıqla məşğulam. Bakıda mərkəz var, bizdə Bərdədə var, Yevlax rayonunda var. Yəni siz nə sual vurğuladınız? Sualım yəni bununla bağlıdır ki, yəni bu sahə üzrə təhsili olmaq vacibdirmi? Yəni yoxsa bəsən hər istəyən şəxs gəlib məsəl üçün bu gözəllik salonlarına çağırır. Çünki bəzən bir neqativ xəbərlər eşidirik ki, gözəllik salonlarında müəyyən xəstəliklər yaranır, gözəllik salonlarında müəyyən yanlış hərəkətlər səbəbindən məsəl üçün xanımlar gəlir, ora gələn xanımlara müəyyən xəsarətlər olur. Nəsə belə bir hallar baş verir. Bilmirəm indi çox sözlər yayıla bilər. Təbii ki, hər işin yaxşı mövqeyi də var, pis mövqeyi də var. Yəni şükürlər olsun ki, mən yəni mərkəzlərimdə bu cür halların yayılmağına icazə vermərəm. Vermirəm və heç vaxt gigiyena qaydaları, təmizlik və bu kimi gələnlər, xanımlar gələnlər yəni görürlər, mənim deməyim artıqdır. Yenə də vurğulayım ki, hər zaman yəni təmizliyimizdə hər zaman yəni yaxşı cəhətdən insanların sevgisini qazanırıq, bəli. Ümumiyyətlə xanımlar belə salonlara gələn xanımlar belə deyək, çox kaprizli olurlarmı, yoxsa sizi onlara nəsə bir yeniliklər təqdim olunurmu, yəni bu salonlarınızda necə olur? Əlbəttə, kaprizli olurlar. Təbii ki, bizim və professional komandamızın köməkliyi ilə xanımların hər bir istəyini yerinə yetiririk, hər bir yəni gözəllik uğrunda mübarizə aparırıq da biz. İndi hal-hazırda yeni bir mərkəz açırıq Yevlax rayonunda ilkdir. Modern fitness mərkəzi. Mənim şəbəkələrim hər biri modern altında yəni yaradılır, modern loqosu altında yaradılır. Hal-hazırda modern fitness şəbəkə fitness sırf qadınlar üçün belə bir mərkəz açmaq niyyətinə gəldim və hal-hazırda orada təmir işləri gedir. Mərkəzdə olacaq qadın fitness mərkəzi, yalnız xanımlara aid, qadın pilates mərkəzi və uşaqlarda və xanımlarda onurğa sütunu əyriliyi, onurğa əyriliyi, onurğa ilə bağlı yaranan problemlər həddindən artıq gündəm yəni çox ehtiyac var. Skalyoz xəstəliklərindən, onurğa sütunu xəstəliklərindən əziyyət çəkən uşaqlarımız çoxdur və rayonumuzda onu qarşılayacaq bir yer olmadığı üçün digər rayonlara üst tuturlar. Mən də çox sayılı istəkləri nəzər alaraq bu qərara gəldim ki, rayonda belə bir mərkəz yaradaq. Ümumiyyətlə, bu mərkəzləri necə düşünürsünüz? Doğrudur, Bakı daha çox belə deyək, həm mədəni cəhətdən, həm inkişaf cəhətdən, dünyavi görüş cəhətindən daha çox inkişaf edir və orada xanımların belə mərkəzləri marağı çoxdur. Nə mənada? Məsəl üçün, aerobika mərkəzləri, idman kimi mərkəzlər. Rayonlarda necədir bu vəziyyət? Yəni, xanımların marağı varmı? Xanımlarımızın marağı var. Təbii ki, hər kəs paytaxta qaçır, şəhərə qaçır ki, iş qurmaq məqsədi ilə. Bəs rayonda necə? Mən etmədim, siz etmədiniz, o etmədi, bu etmədi. Bəs buradakı insanlar nə ilə faydalanmalıdırlar? Bəs onları kim bilgiləndirməlidir? Bəs onları kim önə aparmalıdır? Mən etməyim, siz etməsin, heç kim etməsin, hər kəs paytaxta qaçsın. Bəs buradakı insanların, bəs burada doğulub, boya başa çatıb, oxuyub, təhsil alan uşaqların gələcəyini necə edək? Onları kim düşünsün? Mən bölgələrdə iş görməkdən zövq alıram və nə qədər ki sahibkarlıq fəaliyyətim önə gedəcək, davam etdirəcəm, hər zamanda rayonlarda iş görəcəm. Yəni, bunu mən sevərəkdən eləyirəm, çünki xalqıma, çünki millətimə xidmət edirəm. Bir iş xanımı kimi ümumiyyətlə bu sahədə belə deyək, idealınız varmı, kimdən belə nümunə götürürsünüz, yoxsa elə idealınız özünüzsünüz? Yox, mənim ümumiyyətcə hər bir işdə idealım anamdır.
hər bir işdə, istəyir evdə, istəyir işdə, istəyir gündəlik həyatımda, hər bir işdə idealım anamdır. Yəni onunla məsləhətləşirsiniz? Hər bir şeyim, bəli. Hətta yəni, bir yerə addım atacağım belə onunla məsləhətləşirəm. Gənclərə nə məsləhət görərdiniz? Ümumiyyətlə ki, gənc xanımlara, belə deyək, bəzən iş tapa bilmirlər, bəs necə etsinlər onlar bu sahədə uğur qazanmaq üçün? Ümumiyyətlə, sahibkarlıq sahəsində uğur qazanmaq üçün, nə məsələ, nədən başlasınlar? Sahibkarlıq sahəsində uğur qazanmaq üçün xanımlarımız, təbii ki, hər kəs, mən belə bir, hər zaman verilişlərdə belə bir, belə sualları geniş, ən əsası geniş cavablandırmağı xoşlayıram. Çünki, belə deyək də, deyir ki, hər kəs rəhbər ola bilərmi? Məsələn, hər kəs rəhbər ola bilsəydi, bəs onda biz kimlərlə çalışardıq? Rəhbər olmaq üçün xanımlarımız düz olmalıdırlar, olmaq istəyirlər və içlərində bu duyğu varsa, özlərini hər hansı bir pillədə görürlərsə, təbii ki, ola biləcəklər. Lakin bu içdən gələn bir duyğu olmalıdır, içdən gəlməlidir bu. Mən şəxsən heç kimin, yəni, düzdür, mən də ilk öncə kiminsə işçisi olmuşam, işçi olaraq çalışmışam. Lakin bir müddətdən sonra mənim içimdəki o hisslər məni önə aparmağa başladı. Nə üçün mən işçi olaraq çalışmalıyam? Ümumiyyətcə, birdən-birə heç kimi gətirib hər hansı bir evdə ev işləri ilə məşğul olan bir xanımı gətirib hər hansı bir işə rəhbər təyin etmək olmaz. Pillə-pillə qalxılmalıdır. Hər hansı bir müəssisənin rəhbəri bilə pillə-pillə qalxıb gəlir, rəhbər olur. İstər özəl müəssisələrdə, istər dövlət müəssisələrində birdən-birə gəlib rəhbər olan kadrlar yoxdur. Xanımlarımıza da, iş tapmayan xanımlarımıza belə, hətta məsləhətim budur ki, yəni, deməyin ki, iş tapmırıq, iş yoxdur. Xeyr, bugünkü günüm mən Yevlax rayonunda mərkəz qurmaqda, yəni məqsədim 5 dənə xanıma çörək verməkdir. Bu da evinə çörək aparır, evladını saxlayır və bu mənim dövlətimə köməkdir. Dövlətim də hər zaman gənc sahibkarlara dəstək olur. Nə üçün? Çünki mən də bu dövlətin vətəndaşlarına çörək verməyə çalışıram. Yəni, biz bir olmalıyıq və dövlətimiz bizə dəstək olur. Çox sağ olsun, möhtərəm prezidentimiz, xanımı, Mehriban xanım hər zaman gənclərə yardım olur. Dəstək olur. Mən sahibkar xanımlar asosiasiyasının üzvüyəm Bakıda və mənə hər bir işdə, yəni deməzdim ki, dəstək göstərmirlər. Xeyr, göstərilir. Ən çox, mən reklamlara daha çox üstünlük verirəm, marifləndirici reklamlara daha çox üstünlük verirəm. Bəzən əksər hallarda deyirlər ki, özünü reklam eləmək yaxşı hal deyil. Xeyr, nə üçün yaxşı hal deyil ki? Yaxşı haldır. Çünki mənə baxıb qarşıdakı şəxs də ibrət götürür və çalışır ki, o oldu, mən niyə olmayım ki? Mən şəxsən elə xanımlar var ki, onlara baxıram, özümdə daha çox qüvvə toplayıram, cürət toplayıram ki, bu xanım belədir, mən niyə olmayayım ki? Ümumiyyətlə, Azərbaycanda, dünyada deyə bilmərəm, amma Azərbaycanda hər halda kişi sahibkarlar daha çoxluq təşkil edir, nəinki qadın xanımlar. Bunun səbəbi nədir? Bax, belə deyək, bu xanımların bir qədər bu sahədə geriləməsinin səbəbini nədə görürsünüz? Xanımların bu sahədə geriləməsinin səbəblərini onda görürəm ki, yəni bizlərdə necədir? Bəylər və yaxud da evdən ata, qardaş, ailə yolda, həyat yoldaşı icazə vermir ki, xanım hər hansı bir sahə üzrə irəliləsin. Yox, olmaz. Olmaz deyə. Təbii ki, mən buna bir tərəfdən belə öz beynimdə düşünəndə haqq qazandırıram da, haqq qazandırmıram da. Lakin hər ailənin bir təməli var. O təməl necə qurulursa, onun üstündə də gələcək qurulur. Qadınların bir pillə geridə qalması bəylərin icazə verib verməməyindən asılıdır. Məsələn, elə bəy var ki, xanımına dəstək olur, önə gedir, irəli gedir, daha böyük işlər qurur, əl-ələ verib işlər qururlar və xanım elə bir qüvvədir ki, o, yəni, bir az dəstək ol, o hər şey yarada bilər. Mən özümdən götürürəm, mənə bir az dəstəklə mən hər bir şey qura bilərəm, yarada bilərəm. Bugünkü günü mənim, yəni, bizim Modern İstetik Mərkəzinin 5 şöbəsi var, 5 filialı var. Mən hətta, yəni, mən onu gələcək zamanlarda mənim, necə deyim,
fikrimdə tutduğum 10 filial etməkdir. Və Allah ömür verdiyi sürəcə etməyə çalışacağım. Edəcəm demirəm, çünki gələcəyin işini bilmək olmaz. Amma Allah Taala yol açdığı sürəcə, Allah mən bizə can sağlığı verdiyi sürəcə, ruzu bərəkət verdiyi sürəcə onu artırmağa çalışacağım və kənardan insanlara çörək verməyə çalışacağım. Mənim var elə mənə aid deyil. Mənim varsa onu ondan kənarda faydalanmalıdır. Kənarda insanlar da faydalanmalıdır. Həm maddi, həm mənəvi. Mən ümumiyyətcə insanlara dəstək olmağı sevən bir insanam. Yəni bunu tanıyanlar bilir, məni tanıyan hər kəs bilir ki, dəstək etmək çox gözəl bir şeydir. Dəstək olmaq çox gözəl. Mənim olan mənə aid deyil. Mənim olan ehtiyacı olan hər kəsə aiddir. Mən ümumiyyətlə öz belə deyək, şəxsi belə deyək, təcrübəmə əsasən deyim ya, şəxsi görüşlərimə əsasən deyə bilərəm ki, bizdə bu gənclərə bu sahibkarlıqla bağlı təlimlər keçirilmir. Ümumiyyətlə bu işlər hesab edirəm ki, orta məktəb vaxtlarından başlamalıdır ki, gənclər artıq öz yolunu seçə bilsin. Bizim gənclər bu sahədə biraz gecikirlər. Həddən çox gecikirlər. Siz necə məsləhət görürsünüz? Xüsusilə də məsələn xanımlar məsəl üçün bəzən ailələr tərəfindən bizim milli mentalitetdə nəzərə alsaq, gənc xanımda artıq məktəbi bitirdi, ailə qurmalıdır plan. Hətta çox təəssüf ki, 14-15 yaşında da ailə qurma halları baş verir ki, artıq bunu da dövlətimiz qarşısına almağa çalışır. Siz ümumiyyətlə gənclərin, xüsusilə də indiki dövrdə mən bəzən... Mən bu cür təlimlərin keçirilməsinin tərəfdarıyam. Hətta mən keçən il bir tədbirdə açıqladım ki, Bakıda açıqladım ki, yıllıqda KOB yaranıb, kiçik və orta biznes agentliyi, bəli. Dedim ki, orada elə bir qurum yaransın ki, gənc xanımların yəni marifləndirilməsi, işi necə qurulur. Bax, bu cür bir fikir irəli sürdüm. Bilmirəm, elə deyəsən, elə bir önəm verilmədi fikrimə, amma mən çox istəyərəm elə bir hallar olsun və mən özüm də orada sevə-sevə iştirak edərəm. Çünki yəni insanın xanımın təməli əvvəldən, yəni ailədən gəlir. Düzdür, təməl ailədən gəlir, gendən gəlir. Lakin müəyyən maarifləndirici tədbirlər keçirilməlidir, müəyyən maarifləndirici söhbətlər olunmalıdır. Yəni hər şey psixoloq demək deyil. Yəni bu maarifləndirici söhbətlər yəni keçirilməlidir. Mən bunun tərəfdarıyam və Yevlax rayonunda harda belə bir şey olarsa mən orada varam. Məni də yəni nəzərə alsınlar. Ümumiyyətlə qızlarımız mən hesab edirəm ki, təhsil mütləq təhsil almalıdır. Onun fərqi yoxdur ki, yəni bu ali təhsil olmalıdır. Hər hazırda müxtəlif peşə sahibləri olmağa çalışmalıdır. Çünki gələcəyi üçün bəzən neqativ hallar çox eşidir. Son dövrlər xüsusilə, məsəl üçün, boşanmalar baş verir, qadın tək qalır və yaxud yoldaşı, məsəl üçün, dünyasını dəyişir və bütün yük qalır həmin xanımın üzərində, o da iş tapa bilməkdə çətinlik çəkir, belə bir hallar baş verir. Və bu halların olmaması üçün, yəqin ki, gənclər, ümumiyyətlə gənc xanımlar orta məktəb illərindən artıq öz gələcəklərinin artıq istiqamətini seçməlidirlər. Öz gələcəklərin qurmalıdırlar, mən sizlə razıyam, lakin hər kəs belə düşünmür ki. Məsələn, bu son günlərdə 4-5 gün bundan öncə bir xanımla rastlaşdım. Bir yanında bir uşaqdır, qız uşağıdır. Deyir ki, qızımdır və bunun nişanıdır. Oruçluqdur deyə Ramazan aydı, bu mübarək aydı, 11 ayın sultanı, ən gözəl aydı Ramazan ayı. Bu arada bütün oruç tutanların oruclarını Allah qəbul etsin. Hər zaman Allah dərgahında olaq hər birimiz. Deyir ki, Ramazan aydı, onun üçün kiçik ev şəraitində bir məclis edirik. Deyirəm ki, baxıram uşağa, çox kiçikdir axı, olmaz axı. Deyir ki, deyirəm, neçə yaşı var ki qızının? Deyir, 9-cu sinifdə oxuyur, 9-u qutarır elə indi. Deyirəm ki, bu ailə yaşı deyil axı, niyə belə edirsiniz ki? Deyir ki, yox, bizdə belədir. Atası qoymur işləməyə, məktəbə də qoymur, adını yazdırmışıq, gedib gəlir. Deyirəm ki, olmaz belə eləməyin, bu uşağın həyatını niyə məhv eləyirsiniz ki? Ailə hər zaman var, hər zaman istəsə xanım ailə qura biləcəkdir. Əsas buna gələcək verin. Elə gözəl də qızdır, maşallah, kukla kim bir qızdır. Deyir ki, yox, olmaz, bizim ailəmizdə belədir. Mənim obri qızım da belə olub, mənim qaynım qızları, qardaşım qızları. Yəni, belə-belə kənardan şüuraltı müdaxilələrlə gənc uşaqlarını şüuraltı müdaxilələrlə artıq ailə qurmağa məcbur edirlər. Və belə
belə bir forma təşəkkül yaradılar ki, forma yaradılar ki, yəni xanım heç nə bacarmır və o ancaq yəni ailədə formalaşmalıdır. Bir deyim var. Allah yəni efir vasitəsilə o sözü ifadə eləmək biraz yaxşı çıxmaz. Allah nə bilim ailə çörəyi qismət eləsin. Ancaq yəni özlərini sudan çıxartmaq üçün Allah eləsin. Allah ən yaxşısını qismət eləsin. Allah ailə başçılarının canını sağ eləsin. Lakin evlada sənət vermək lazımdır, təhsil vermək lazımdır. Söhbət ondan getmir ki, getsin hər hansı bir universitetdə oxusun. Mütləqdir. Yox, o mütləq deyil. Mütləq olan odur ki, ən əsas olan odur ki, yəni qız evladlarınıza sənət verin. Dəyərli izləyicilərimiz, ekran qarşısında oturan xanımlarımız, bəylərimiz, yəni evlatlarınıza sənət verin, təhsil verin ki, onlar səhəri günü heç kimin əlinə möhtac qalmasınlar. Hətta Allah uzaq eləsin, yəni dağılan ailələr var, yəni çox rastlayırıq, yəni hər kəs də ola bilir bu cür hallar. Yəni, nəysə bir problem yaşayanda bu xanım öz çörəyini çıxara bilsin, kiməsə möhtac qalmasın. Necə deyirləri, bir misal var, qonşudan gələnlərin öyünü olmaz, o da vaxtı vaxtında. Siz gətirib həmin insana 5 dəfə, 3 dəfə, 2 dəfə, 1 dəfə çörək verməklə o insan bəhrələnə bilməz, o insan öz ayaqları üstə dura bilməz, o insan öz evladını saxlaya bilməz. Yəni, bilmirəm, bircə onu bilirəm ki, xanımlarımız öz ayağı üstündə durmağı öyrənməlidirlər. Nə yaşda olursa olsunlar öyrənməlidirlər. Hal-hazırda bax görürsünüz, deyilir ki, 40 işə qəbul olunur. Neçə yaşı var? 40 yaşı var. Yox, gənc kadr lazımdır. Bu olmaz. Yəni bunun üçün ən azından yəni nə isə bacarmalıyıq gözümüzü idarə edə bilmək. Bəli. Bəli. Ki yəni bu gələcəkdə ona çətinliklər yaratmasın. Bəli. Günar xanım, sizə təşəkkür edirik. Çox sağ olun. Bu maraqlı söhbətə görə. Əziz tamaşaçılar, bir daha diqqətinizə çatdıram ki, studiyamızın qonağı, sahibkar gənc xanım Günar Əlişova idi. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Məni dəvət etdiniz, dinlədiniz, fikir bölüşdük. Çox sağ olun. Sağ olun.